Yanacaqda qiymət artımı istehlak səbətinə ciddi təsir etməyəcək. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlının sözlərinə görə, bu qərarın inflyasiya təsiri 0,2%-dən çox olmayacaq. Yanacağın bahalaşmasının ictimai nəqliyyatda qiymət artımına gəlincə, dövlətin bu xərcləri də qarşılayacağı bildirilir. Azərbaycanda 5000-dən artıq dizeldən istifadə edən avtobuslar var ki, bunlar sərnişin daşımada istifadə olunur. Bunların da dizel yanacağına olan tələbatı 100 min tondur və indi mən sizə dediyim rəqəmlərlə hesablayanda biz görürük ki, burada bir neçə 10 milyon manat, təxminən 20 milyon manatın üzərində bir xərclər yaranır ki, hökumət bəri başdan öz əhalisinə garantiya verir ki, ictimai nəqliyyatda dizel yanacağının qiymətinin artmasıyla əlaqədar yaranacaq əlavə xərcləri hökumət götürür öz üzərinə. Yəni, bu o deməkdir ki, ictimai nəqliyyatda heç bir qiymət artımından, yəni gediş haqqının bahalaşmasından söhbət gedə bilməz. Bakı Nəqliyyat Agentliyi də belə bir açıqlama verdi ki, heç bir ictimai nəqliyyatda qiymət artımından söhbət gedə bilməz və yeri gəlmişdir, mən də sizə deyə bilərəm ki, hökumətdə belə bir müzakirə aparılmır və əhalimiz tam rahat ola bilər ki, ictimai nəqliyyatda gediş haqları bahalaşmayacaq. Kənd təsərrüfat texnikalarının böyük hissəsinin dizellə işlədiyini nəzərə alsaq, yanacağın qiyməti ilə bağlı digər narahat edici məqam aqrar sahədir. Mərkəzin hesablamalarına əsasən, qiymət artımı hər hektara görə xərclərin 3% çoxalmasına səbəb olacaq. Lakin bu xərclərin də fermerlərə subsidiya şəklində kompensasiyası nəzərdə tutulur. Yəni, hökumət yanacağın qiymətindəki dəyişikliyin vətəndaşlara təsirini maksimum minimallaşdıracaq. Üstəgəl, əldə edilən əlavə gəlirlər əhalinin sosial müdafiəsinin gücləndirilməsinə yönəldiləcək. İstər ayı 92 benzinin qiymət artımının, istərsə də ki, dizel yanacağının qiymət artımının birbaşa vətəndaşa təsirinlə bağlı məsələlər minimallaşdırılır. Amma məsələnin o birisi tərəfi var. Axı, hökumət bu qiymətləri artırmaqla həm də əlavə gəlir əldə edir. Bu, başa düşülən bir məsələdir. Çünki, bilirsiniz, burada qiymətin yaranma mexanizmi, şirkət daxili qiyməti var, onun üzərinə aksizlər gəlir, onun üzərinə əlavə dəyər vergisi gəlir, müəyyən daşıma xərcləri gəlir, yol vergisi gəlir, haradasa hər tona görə 26 manat, 20 qəpik və s. Bunlar da hamısı dövlət büdcəsinə gəlir. Və dövlət büdcəsindən bağlı, mən sizə deyim ki, dövlət büdcəsinin yenidən bölüşdürmə deyilən bir funksiyası var, təkrar bölüşdürmə funksiyası. Əldə olunan bu vəsaitlər təkrar dövlət büdcəsinin vasitəsilə bölünür yeni də əhalinin arasında. Çünki, İlqar müəllim, Azərbaycanın müstəqillik tarixində heç vaxtı bu qədər bizim dövlət büdcəsinin sosial xərcləri olmayıb. 11 milyard 111 milyon manat, 9 min manat vəsait və yaxud da ki, dövlət büdcəsinin təxminən 39%-nə qədər sosial istiqamətə ayrılır. Bu il həm özünün məşğulluq, ünvanlı sosial yardım, şəhid ailələrimizlə bağlı, qazilərimizlə bağlı xüsusi genişləndirilmiş sosial paket və digər sosial icbari tibbi sığorta və digər sosial tədbirlərimiz həyata keçiriləcəkdir. Və əldə olunan bu vəsaitlər, bu mənbələr də təkrar həmin sosial layihələrin həyata keçirilməsinə xidmət edir. Vüsal Qasımlı inflyasiya və bu kimi digər hallarla bağlı narahatlıqlara əsas görmür. Bildirir ki, bu il əksinə daha yaxşı iqtisadi göstəricilər müşahidə olunacaq. Xüsusən də ki, digər qiymətlərin artması, inflyasiyanın sürətlənməsi, digər bu kimi hallarla bağlı narahatlıqlara ehtiyac yoxdur. Belə bir şeylər olmayacaq, mən bunu bəri başdan sizə deyə bilərəm. Və nəzərə alın ki, Azərbaycanda manat da sabitdir. Manatın sabitliyi ilə də bağlı onu deyə bilərəm ki, bu il həm bizim İcmal büdcənin, həm dövlət büdcəsinin kəsiri ötənlə nisbətən azalıb. Ötənlə nisbətən bizim iqtisadi artım templərimiz bərpa olunacaq. Ötənlə nisbətən bizim tədiyə balansının və cari əməliyyatlar hesabının kəsiri daha yumşalacaq və müsbətə doğru dəyişəcəkdir. Və sadaladığım bunlar fundamentallardır. Manatın sabitliyi üçün. Yəni, manat sabitliyi və bu da elə bir ki, bizim cənab prezidentin apardığı bütün sosial islahatların nəticələrini qorumağa bizə imkan yaradır. Manat, belə deyək ki, dəyərdən düşsəydi digər valyutalar kimi. Hətta heç onda biz benzini və yaxud da ki, nəyinsə qiymətini artırmağa ehtiyac yox idi. Onsuz da o məsələlər öz-özünə həll olunacaq idi. Amma indiki halda manatın sabitliyi fonunda və
nəzərə alın ki, belə geniş sosial proqramların həyata keçirildiyi fonunda tənzimlənən qiymətlərlə bağlı dəyişikliklər mənə elə gəlir ki, ciddi bir narahatçılıq doğurmamalıdır.